Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin qış məktəbinin iştirakçıları fevralın 11-də Qubada olublar. Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi, Azərbaycan Respublikasının Prezidenti yanında Bilik Fondu və Bakı Slavyan Universitetinin birgə təşkilatçılığı ilə keçirilən Multikulturalizm Azərbaycanda həyat tərzi kimi öyrən, araşdır, paylaş 2016 adlı Beynəlxalq Multikulturalizm qış məktəbinin iştirakçılarının Quba ilə tanışlığı Mədəniyyət və İstirahət Parkından başlayıb. Yay məktəbinin iştirakçıları əvvəlcə Ulu Öndər Heydər Əliyevin parkda ucaldan abidəsinin qarşısına gül dəstələri düzüblər. Quba rayon icra hakimiyyətində olan tələbələrə rayonun tarixi, mədəniyyəti, adət-ənənələri və burada yaşayan asaylı xalqlar barədə ətraflı məlumat verilib. Bildirilib ki, Azərbaycanda bütün asaylı xalqlara, dini azlıqlara hörmətlə yanaşılır. Görüşdən sonra qış məktəbinin iştirakçıları Quba soyqırımı memorial kompleksini və ərazidəki kütləvi məzarlığı ziyarət etdilər. Ziyarətçilərə 2007-ci ilin aprelində aşkarlanmış Quba kütləvi məzarlığı haqqında ətraflı məlumat verildi. Daha sonra ziyarətçilər Azərbaycan prezidenti İlham Əliyevin təşəbbüsü və Heydər Əliyev fondunun dəstəyi ilə yaradılan Quba soyqırımı memorial kompleksi ilə tanış oldular. Məlumat verildi ki, kompleksdə 20-ci əsrin əvvəllərində Quba şəhərinin müxtəlif ərazilərinin görüntüləri, müxtəlif dövrlərdə burada aparılmış tikinti quruculuq işləri, əhalinin həyat tərzi haqqında fotoşəkillər var. Burada xüsusi bölmədə Azərbaycan Xalq Cümhuriyyətinin yaranma tarixi, bununla bağlı maraqlı fotolar da yer alıb. Bura gələndə bizi çox xoş qarşıladılar. Biz burada təzə dost tapmışıq. Burada çox maraqlı insanlarla qarşılanmışıq. Yəni biz gördük ki, fərqli dinə aid olan, fərqli etnik qruplara aid olan insanlar, onlar birgə yaşayır və məncə bu ən gözəl bir şeydir. Ortak kültürü burada yaşamak, burada görmek bize mutluluk veriyor. Aynı duyguları, aynı hisleri beslediğimizi görüyoruz. Gördüğümüz yerler sanki bizim tarihimizdi, sanki biz yaşamışız, sanki biz görmüşüz gibi ortak duygular içindeyiz. Daha sonra qış məktəbinin iştirakçıları Qubada dağ yəhudilərinin yığcam yaşadıqları qırmızı qəsəbə ilə yaxından tanış olublar. Qəsəbəni gəzən qonaqlar burada yerləşən sinagoqları ziyarət edib, dağ yəhudilərinin dini ayinlərini izləyiblər. Onların diqqətinə çatdırılıb ki, Azərbaycanda dinlər arası dialoq və millətlər arası münasibətlər yüksək səviyyədədir. Ölkəmizdə yaşayan dağ yəhudiləri də daim dövlətimizin diqqət və qayğısı ilə əhatə olunublar. Lamiya Mustafayeva, Elxan Yusifli, Elmin Laçınov, Azərtac, Quba.